Baş sponsor Metak Şirketi. Hususi sponsor Kristina Hez Galeriyası. Sponsorlar Evrolux, Karacahom, Berlin Alman Məhsulları, Karella Boyaları, Oyal Məktəb Ləvazimatları, Dəniz Duzlu Belıçka 7 Dedat, Baku Medical Plaza Sonsuzluq Mərkəzi, Masla Dobre və Avista Group təqdimidir. Mübarək olsun, çərşənbəmiz mübarək olsun. Bugün od çərşənbəsidir, oda düşməyək. Oddan həmişə uşaqları qorumuşuq və belə deyək, bu bayramın, bu ümumiyyətlə çərşənbənin bir özəlliyi var. Həyətdə, bacada, kənd yerində, rayon yerində, artıq şəhər yerində də binanın qarşısında bir ocaq qalayardılar. Bütün qohum-əqraba, dost tanış, elə qonşu yığışardı ocağın kənarına. Ocaqdan atlanan kim ocağa birdən-birə qarşı-qarşı gəlib oda düşən kim və ağırlığım, uğurluğum bu odda yanar olsun. Bu artıq yaz elimizə, obamıza dərd, bəla uzaq etsin, külək kimi aparsın. Amma belə deyək, bu yaz hər birimiz üçün düşərli olsun. Yaz gələndə adamın çöhrəsində gülüş olur. Yaz gələndə adamda bir eşq gəlir, bir sevgi gəlir, bir gözəl abhava gəlir, gəl görəsən. Və təbiət oyanır, insanlarda bir oyanış olur və insanın əhval ruhiyyəsi lap belə olur. Akşın bayramı mübarək olsun. Kefin, əhvalın necədir? Tamam, inşallah. Biz oddan atlanmışsan o tərəfə, bu tərəfə, uşaqlıqda. Nə deyirdin? Ağırlığım, uğurluğum odda qalsın. Odda yansın. Heç kəllə-kəllə gəlb düşmüsən oda? Oda? Cavid düşüb. Cavid qardaşın, o zülümdür.
Əyləş yaxşı. Sizin də xanım biri hardadır? Bayramınız mübarək olsun. Bunlar niyə qara geyindirmişsən? Bayramdır. Bura qırmızı, sarı geyindir, boz geyindir. Yox, təzə geyim olacaq. Özün geyinirsən allı güllü. Geyineyim. Bu çəkilişdən sonra saat 9-un yarısı. Bax, ekran qarşısında olan tamaşaçılar ümumiyyətlə, o xanımı sevən tamaşaçılar gələ bilərsiniz 9-un yarısında Xəzər televiziyasının qarşısına bugün. Bu axşam bu proqram qutaracaq. Xumar Qədimovanı çəkəcəyik. Bu da 8 martda özəl bir proqram. Yəni, tamaşaçı qismində gəlib burada hay-küy bu gözəl əyləncəyə baxmaq istəyirsə, 9-un yarısında Xəzər televiziyasına gəlin. Və o şovumuz da çəkiləcək, 8 mart efirə gedəcək. Amma bugün nələr var? Bugün bayrama özəl olaraq xüsusi bir buraxılışımız var. Anonsa keçirdik, qayıdarıq studiyamıza. Od çərşənbəsində od kimi adamlar gəlir. Ailəmizin televiziyası, Xəzər televiziyasında yenə də coşku dolu bir gecə. Məsələn, Nadir Qafarzadə gəlib od püskürəcək. Aynur Dadaşova deyəcək ki, birimiz od olanda, birimiz də su olaq. Qaldı Fatimə Fətəliyeva ilə Elvin Elcan. Onlar da deyəcəklər ki, özünüz bilərsiniz. Od çərşənbəmiz mübarək. Yenə də reytinglər altı üstünə çevirən 5-də 5. Bayaq bir şəkil çəkdirmişdin. Götür onu, gənə bir şəkil çəkdirək bərabər, iki qardaş. Vallahi gözəl bir xonça düzəldiblər bizə. Çilək Şirniyyat evi. Onunla da bir selfie edək, təşəkkürümüzü bildirək. Xoş günlərimizdə, əziz günlərimizdə. İstəyirlər ki... Harada yerləşir, oxu. Akşin. Elmir Akademiyası metrosunun yaxınlığı, əlaqə nömrəni söylə. 050-359-72-32 Çilək Şirniyyat evi çox gözəl. Çox sağ olun, bu gözəl şirniyyata görə. Bir alqış edək. Da yiyib, yiyibsən hamısından, ha? Yox, yiyibəm. Bir-bir yiyib, seyrətmirsən. Valla, ümumiyyətlə... Novruz gələndə şirniyyat süfrələrdə bol olur. Naz neymət bol olur. Hər bir süfrədən, hər bir evdən şəkər, bura, paxlava, onun deyir, iyisi, qoxusu çıxmalıdır. Hökmən, qabaqlar hamı evdə yığışarlar, qohum, qonşu, dost, tanış, hamı bir aliyə, amma indi hamı mağazaya gedir. O qədər mağazalar var, oradan alır. Amma mənə elə gəlir, evdən çıxmalıdır o iyi qoxum. Aynur Dadaşova gəlir, xoş gəlib, səfa gətirib. Gizlen üreğimde narahat olma, bizi gören olmaz.
Xoş gəlmişsiniz Aynur xanım. Çox sağ olun. Ağ çiçəyimlə gözəl çiçək. Çox sağ olun, dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, hamımızın bayramı mübarək olsun bu gözəl çərşənbə günündə. Bütün efir qarşısında əyləşən hər bir tamaşaçımızı təbrik edirəm bu gözəl gün münasibəti ilə, bu çərşənbə münasibəti ilə. Ağırlığımız, uğurluğumuz hamısı o çərşənbəsinin üzərində qalsın. O da yansın. Yansın, hə. O da bütün il boyu oddur, alovdur, onda o enerji var, o tükənmir. O sevimli müğənni Nadir Qafarzadədir.
Bayramımız mübarək olsun. Çərşənbəmiz mübarək olsun. Bayramı mübarək. Burada eləşən tamaşaçılar, bütün Azərbaycan xalqı. Sən getgidə cavanlaşırsan. Vallahi ürəyimin təmizliyindən də qurdum yoxdur. Qurdun yoxdur. Qurd dərman tez istifadə edir. Özü arıqlamısan Nadir? Hə, arıqlamalıyam. Baxın mən həmişə deyirəm. Elə demə. Denən ki. Mən deyirəm axı həmişə biz. Elə demə. Denən mənim elə cavan saxlayan evdəki o xanımdır. Əlbəttə ki Allah ona can sağlığı versin. Mən ona minnətdaram. Ömür boyu minnətdaram. Məni evdən çıxardanda deyir, qoy bir yaxşı-yaxşı baxım sənə görüm. Efirə gedirsən, nə deyir? Qoy bu yaxşı-yaxşı baxım, günə geyimirsən, necə geyimirsən? Ətirimi, hər şeyi ki, efir adamısan, sən cəmaat arasında çıxırsan. Yaşlananda o sənə qalacaq, sən də ona qalacaqsan. Hə, mən demişəm. Oğul, uşaq, hamısı boş şeydir. Mən ümumiyyətlə deyirəm, ümumiyyətlə, hər bir insana, oğul da sağ olsun, qardaş da, bacı da, qız da. Amma sonda qalırsan yenə kimi ilə, qarınla da, öz, o, karı mı deyirlər? Nə üçün onu şöylədin? Gülkün balları var, nə olur ki onu? O kimdən qalacaq? Gəl bizdə qalar hərdən gəlməz. Sən mən elədim Zahir belə. Qabaqlar məndən görüşəndə belə görüşür. Salam Zahir müəllim. İndi bir dənə öpür, öpürəm. Bir dənə söhbətə dönürəm. Bir dənə öpürəm. Ay qız deyirəm, subaysan ona görə bu tərəfdən də. Aynur xanımın gözəl bir anası var. Adı necə idi anası? Çox, çox. Sevir xanımı burdan salamlayıram. Deyir, oğlum, hər dəfə özə belə biraz... Yox, xırıltılı səsi var. Çox qeyri-adi bir səsi var. Onun da bayram mübarək olsun. Daim oğlunun 9 il idi, övladı olmurdu. Daim oğlunun. Bugün çox sevindirdilər məni. Ay, maşallah, alqışlar görək. Arzusunda olan bütün insanlara qismət olsun, sağ ol. Tural, təbrik edirəm, dayı oğlu səni, balaca Tural oldu və ailəliklə bizə baxırlar. Yəni, 9 ildən sonra övlad payı, hər bir... Azərbaycanın gözü aydın olsun. Valla. Gözəl bir bala gəldi, qədəmləri mübarək olsun, Novruz qabağı gəlibdir, ruzu bərəkət olsun. Adını nə qoyacaqlar özləri bilsin? Oğlandı. Oğlandı. Novruz qoy, nə olar ki, Novruz, valla. İndi bəlkə başqa fikirə. Bayram, Novruz, nə gözəl atlardır, valla. Valla, gözəl bir gündə olub, əlbət ki, əlbət Ot çərşənbəsində və nənəmi də təbrik edirəm, dayımı da təbrik edirəm, dayı oğlunu da təbrik edirəm. Və doğrudan da... Nə gözəl insan sən, Ayzar. Niyə? Adam var, biraz qohumları belə yada salmır, amma sən yada salmır. Yox, mən onu istəyidim, qurban da kəsəcəm ona, tək bir uşaq olsun. Allah qalır eləsin. İnşallah gedəndə edəcəm. Fatimə gəlir, neçə ildir, nəyə dönmüşdü? Şəkər buraya dönmüşdü, indi gəlir efirimizə. Thank you.
Elə əlimiz qaldı havada, Nadir istəyir, deyirəm, ay Nadir, hələ qutarmayıb, hələ alçalma. Hələ, Fatih, sənə mən təşəkkür edirəm. Elə ona görə bu havaya deyirlər... Uzun dərə. Uzun dərə. Amma o qədər möhtəşəm, o qədər varlı. Gəlin, əyləşin Fatimə bu tərəfdə. Fatimə, sənə aferin, halal olsun, halal olsun. Çox şadam, dostlarımı görməyə çox şadam, tamaşaçılara öpürəm. Bayramınız mübarək. Niyə bu xanımlar, müğənilər ərə gedəndən sonra hamı mənlə rəsmi danışırlar? O qabaqlar elə də artıq rəsimliyi yox. Sən niyə rəsmi danışırsın? Yox, o rəsmlə deyil, o yaşla. Biz bir yerdir, başınıza tavan vurmuşsan başıma nətəri. Başıma tavan çırpmuşsan. Allah haqqı, gör necə vur, buna bax bir dənə. Bax buna. Kim vurur bunu? Buna bax. Mən. Haçı, o bax. Bir dənə bax, Nadir. O vaxt vurub, yoxsa indiyəcən qalır. Gör bir dənə. Evi yoxdur, toyunda yadından çıxar. Böyüyəndə deyilər yadından çıxar. Nə toyunda? Mən uşaqlarımın toyunda. Oğlumun toyunda yadından çıxar. Deməli, Zaur bəy əslində... Verişlərin birində nə hansı film idi? Zaur bəy əslində mənim. Bəy deməli də Zaur, mən elə xoşlanırım ciddi. Zaur məni verilişdə hind rəqsini oynadım o Zita Gita kinosunda. Və orada belə bir fragment var ki, yəni Zita rəqs edəndə, yəni başı fırana fırana. Bir hış olur. Şərab əsələ. Bir dənə belə gözləmədən... Elə şillə vurdum, ot püskürdü. Filmdəki kimi də? Dedim, Zaur, mən sənə göstərəcəm. Şillənin cavabını verməzsən, mən Fatım olmayacaq. Rejissorla danışır. Nəsə o vaxt Ayzar çəkəndə bizim bir səhnə var idi. Fatımə gəlir, elə bilir, evə uğur girir. Mən də içərdəyəm. O tava var, ha, o... Kartoşka qızardan tava, qalın. Tifal. Tifal, o birisi. Ay, yox, tifalı deyil. Tifal özü, tifal ağır tifal. Ağır özü də. Orada kartoşka qızardır. O, şey, Nupagadidə var, canavarın başı belə, belə, Allah haqqı elə oldum. Bir qışqırıq oldu, gəl görəsən, dedim sən, Fatiha. Zarama, bilsəydən bu boyduna şışqa qalır. Fatiha, çox sağ ol. Bizim əvəzimiz. Məncə də. Ürəyinizə dikən. Necə idi o haxışda? Nə yaxşı eləmişsən, gərə mən də o. Necə idi bizim haxışdamız? Bugün gəlmişik. 5-də 5-ə haxışda. Zaur ilişir şov biznesə haxışda. Bir aparatı var haxışda. Bütün hamının biabrışını çıxardır üzə haxışda. Biraz sonra ilə haxışda, haxışda sən aparata salacam. Görək nələrim. Milli paltarda günah da olmaz. Xeyr, o aparat paltarı, yəni mani olur paltar. Burada o qədər dəmirlər var. Xeyr. O qədər mıncıqlar var ki. O tı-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 
neyse, aparata salak bu hanımı. Sen salmışsın aparata. Bəsdir də. Kızı kime vermişsiniz? Xoşbəxt olsun, xoşbəxt olsun. Gəlin bu barədə danışmayaq. Allah sizə bağlavzı qısmasın. Çünki uşaq istəmir. İstəmir, yəni icazə yoxdur. İstəmir, məndən danışın. Artıq hə olub? Bəli. Nişan da olub? Bəli. Bə, ne güzdəsin, qoy camat bilsin də. Yox, bilir camat. Bilir, bilir də. Mən indi bildim, valla. Instagram səhifəmdə də hamı təbrik elədi, çox sağ olsunlar təbriklərə görə. Sən kasıba verməzsən. Valla, əsas odur ki, yaxşı insan olsun, adam olsun, yəni. Başqa mənə heç nə. Mən özüm... Qohumdur yoxsa? Yox, yox, qohumdur. Uzaqdır? Uzaq. Həyat yoldaşın tərəfdəndir yoxsa? Elə demək olar. Ən əsas odur ki, xoşbəxt olsunlar. Amin inşallah. Amin. Anasının həyatı olmasın, onun başına gəlməsin. Ona gözəl həyat arzulayıram. Yəni, doyunca sevsin, sevilsin. Qadın səadətini yaşaya bilsin. Hə, ay, sağ ol. Amin. İnşallah. Bu nə qədər... Bütün sən, balalar. Ay, nadirim, nə qədər... Bunlar hamısı hədiyə deyil. Hayır, evdə nə var, hamısı stüdyo taxıb gəlmişsən? Mikrofonu ver. İstəmsə göstərəsən, təşəkkür eləyəsən. Hə, əsas bir bahalı şeydir. Birinci kimindir, bax o. Bu mənim ditoloqum var, Əfsanə xanım. Onun. Hə, o verib, hətta sonra getdim yanına, dedi ki, nə yaxşı saxlamısan da, mən... İkinci hədiyə. İkinci də, ikinci də dost hədiyələrdir bunlar. Adlarını dedi, adlarını. Adlarını, adımdan, adımdan, canım. Türkiyədə, birini Türkiyədə bağışlayıblar mənə. Adı nə idi? Tağı həkim bağışlayıblar mənə. Tağı həkim, o birisi? Bir də onun xanımı İlhamə xan bağışlayıblar. Sən hələ, sən canın ağrıyır, həkimə gedirsən, həkim... Yox, biz onlar bizim ailəvi dostlarımızdır. Həkimlərlə oturdu, sən? Ailəvi dostlarımızdır biz. Həkimlərlə oturdu. İstanbulda gedəndə biz onlara gedirik. Hətta mən o vaxt ev alanda İstanbulda, onların sevgisini almışdım ki, bir ailə var orada da, onlar bizə dayaq olacaq. Yəni, çox ayaq şəhərdir. Nə bilirsən, mənim yandasın. Satmışam, çoxdan satmışam onu. De, bu ölsün, satmışam. Bu da ölsün. Satıb, satıb, bu yaxında Türkiyəyə getdim, dedim ki, ev qorxusa gedim qalım, dedi, yox, satmışam. Bu qorxur, artıq gözə gəlməkdən, nəzərdən qorxur. Yoxdur, ev yoxdur. O olsun, ay nadir, sənin Kremlə sarayın yanında bir nəyin isə olmalıdır. Yox, olmaz, sən qurban, sən Allah, olmasın, nəyin var belə? Bu nədir, brilyantdır? Yox, şeydir, yox, almaz. Almaz, almaz da. Yaqut. Yaqutdur, onu kim? O da hədiyədir. Kim deyə mənə belə bahalı hədiyə verən?
Bahalıdır, nadir. Baxım görüm ona. Bahalı deyil. Allah gümü elə belə vejeteriyadır yəni. Bax, brilliant deyil. Brilliant bu qaşlarına. Sən inanırsan ki, bu vaxtıcan mənə təzə corab demirəm. Heç olmasa çirkin corab da bağışlayan olmayıb. 30 ildir səhnədəyəm mən ki, hansı mahnıva görəsə, sənə qatan bir dənə corab. Camata... Təzəsini istəmirəm, heç çirkinizin bağışlasın. Ki, deyim, hə, bunu mənə bağışladılar. Mənə ömür boyu özüm özümə həmişə bağışlamışam. Ata canım. Can yetdim, ata qəbri. Can yetim, can yetim. Elvin Ercan gəlir, sən də xoş gəlmirsən, gəl. Bayramı mübarək. Köhnə Zeynəb xanım oxuyub bunu ilk dəfə gözəl ifaçı, gözəl sənətkarımız. Allah can sağ olun. İllərin mahnısıdır ya, illərin. Çoxdakı mahnıdır. Sağ olsun Zeynəb xanım ki, belə gözəl əsərlər yaradıb ki, biz gənclər də sevə-sevə. Sən fanazram oxudun, niyə belə təngi nəfəs olmuşsan ki belə? Yox, bura gəlindən də xəstəyəm zarıda orada. Səhər saat 5-də mənim üstümə təcili yardım gəlir. Çox pis vəziyyətdə idim, doğrudan. Da belə ayağı yalın gəzən deyil olacaq da axırı. Corab giyin, dədə babadan bura qədər corab giymişsən, nə giymişsən, qışın bu oğlan çağında. O mismarlar hamı çölə çıxıb, ayaqqabıya da baxdı, mismarlar hamı çöldədir.
Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bayramınızı təbrik edirəm ürəkdən. O çərşənbəniz mübarək olsun. Hamımızın evində ruzu bərəkət olsun inşallah. Amin. İçəri şəhərdə yerləşən Raq qalereyasına, xalça mağazasına təşəkkürümüzü bildiririk. Bu gözəl xalçalar, ən bahalı xalçaların üzərində oturmuşsunuz və Amit bəyə də təşəkkürümüzü bildirək. Nadir səni parodiya etmişdi, Elnur, xoş və gəldi, düzündü. Xoşuma gəldi. Oxşurdu. Hətta bu yaxınlarda bir Rafael Roşun da mənə parodiya ediblər. Elmirə xanımlar, dinlə məni sevgili manısına. Elə görməmişəm. Amma bu özü oxuyub, ha? Bilirəm, özü oxudu, özü qəşəng oxuyub. Həm oxuyub, həm də oxşarı. Özü oxşadıb da, sağ olsun. Elnur belədir də, Elnur da. Elnur çox istedadım, onu hələ QVN-dən tanıram. Bugün parodiyası olacaq, Elnurun Elariz müəllimi parodiya eləyəcək. Yəzik, Amerika getdi, əlindən qaçdı, getdi. Parodiya eləyəcək, nədir var? Parodiya deyəndə zaman... Xətirək, qərib ölkədədir. Nadirin parodiyasına baxaq, baxmayanlar üçün. Qurban olaram, millətimə qurban olaram. Da yaxşı. Maqsud müəllim çox... Bizə çörək verən olardı, bax, çörək verən olardı. Da yaxşı, da yaxşı. Qurban olaram. Əlbəttə ki, millətimə, xalqıma qurban olum. Məni nadir səviyyəsinə neçə illərdə artıq o xalq qaldırıb, Allahımız qaldırıb, xalqa eşq olsun, öpürəm sizi, var olsun. Nadir, bugün bayramdır. Ay can, həmişə də bayram olsun. Hərəniz bir nəfəri zəng salıb, təbrik eləyəcəksiniz. Canlı-canlı. Çox maraqlıdır, yəni. Kimə zəng çala bilərsən? Bəlkə də çoxdan da heç zəng çalmamısan, yaddan çıxıb. Bu bayram günündə bir zəng çal, onu təbrik et bayramını ki, o çərşənbə mübarək olsun. Fatimə, sən də fikirləş. Aynur xanım, siz də. Elcan, sən də. Mən qoxuram, bir baxma, kəndə zəng eləyirəm. Hə, gəl, zəng elə. Yox, açıq qoyacaqsın, o da kəndində bağacaq. Qoy danışsın. Adamı danışaq. Nədən utanırsan? Vay qardaş, nə edərsən, nə edərsən? Mən daima onu təbrik elədim, şəkilini göstərdim. Utanacam, utanmayacam, yəni o məndə utanmayacaq. Nə utanır sənin? O bilməyəcək ki, efirdən zəng. Qurban olaram o kəndin, o palçığına, torpağına, ləhcəsinə. Ala, bir nömrə yək, az danış. Kimə zəng edəcək? Bacıma yığacam. Həmin o çörəyi pişirən bacım. Başqasına yaxşı. Ona yığacam. Onu görmüşü. Başqasını deyir. Görməmişəm. Bir aydır görməmişəm. Yox, onu biz bir tanıyırıq. Başqasına. Kimi yığın başqa? 5 dənə diyanasına yığıb. O bilsinə heç ümumiyyətlə efirə çıxmayan bacılarından biri. Qardaşıma yığım onu. Hə, yaxşı, qardaşıma yığ. Ağlayacaq o da. Ey, yox, ağlamaz. Niyə ağlayır? Belə qardaşı var, niyə ağlayır? Ev tikdirdin, aydan aya pul göndərirsən. Niyə biz qohum əqrəbiyə zəyin vuranda kövrəlirlər? Hansı kövrəlir? Sən yığırsan. Görürdən yığıram. Qoy, da yox. Yəni, kəsim alqız qabağında. Bir telefonu ver, mikrofonu ver. Əbdülə yığıram, Əbdül. Qardaşıma. Kəndən. İki... Bir qardaşım var. Bir qardaşınız var, ha. Amma əvvəzdən deyim ki, qüzurludur ya uşaq. Salam, mələyikim. Mələyikim. Niyad, əmidir, necəsən? Yaxşı, mələyikim, sən Ata evdədir, ata. Evdədir. Bir dənə telefonu ver ona. Heç nə demək efirdəyim. Nə deyəcək ki? Kəsərik, yəni artıq nəsə olsa. Canlı 5 dəqiqə gecikmədi. Problem deyir, kəsərik, yəni artıq nəsə olsa. Sizlə gözlə.
Tez elə biraz. Səndən böyükdür və balacadır. Balacadır. Neçə yaş? 73-cü ildir o. 2 yaş. Əmi, əmi. Nə vaxt pul göndərmisən ora? Əbdül salam. Salam, necə qardaş? Sənə qurban olsun. Kövrəllə mi məni düşüb eləyirsən? Necəsən? Bayram mübarək. Sən də bayram, sizin bayramınız mübarək. Balaların necədir? Balaların necədir? Yaxşıdır balaların. Çox sağ ol, var ol, var ol. Gələcəm, bayram üçün gəlib dəyəcəm sənə inşallah yenə də. İnşallah vaxtım biraz məhduddur. Gələcəm. Hər şey yaxşıdır. Adsız deyirsiniz ki, yəni. Hər şey var da. Şükür Allah, şükür Allah. Hay can. Hə. Aha. Hə. Mən səni planı tanımam, bax, qardaş. Tanımsan. Eşidirəm, eşidirəm. Mən səni planı tanımam, sən mənim qardaşımsan. Bravo. Məni kövrətdi, Allah haqqı. Həm dayımsan, həm atamsan. Sağ ol, qardaş. Sağ ol, qardaş, sağ ol. Çox sağ ol. Öpürəm, çox sağ ol. Sağ ol, sağ ol atam. Qurban olaram sənə. Sağ ol atam. Çox sağ ol, çox sağ ol. Mənə qurban olma yine. Görə yuxarıcı yaradan var ha. Allahımız. Ay sağ ol. Sənə o yaradan. Ay can, ay can. Öpürəm. Özünə müqayyət ol. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, sağ ol. Nadir görürsən, imkan ver bir perişimizə para, bu qız buradadır, ay Allah, buradadır bu qız, səni, ay Allah, mən kövrəldim, daşdı bu qızın qəlbi, qaşdı, vallah mən kövrəldim, qəlbi daşdı, ay Allah bu qızın, mən kövrəldim bu, Fatiməyə, bunda bunun qəlbində nə var? Kimi deyil mi? Sən kimdən daşdı? Nə qədər vaxtımız qalır? Reklamlardan sonra Aynur xanım və Fatimə, qardaş, sən kimə zəng eləyəcəksən, görəcəyik qızlardan sonra. Qarşımda bir anlıq susub qaldım Dedim bəlkə mənimsən Düşündüm qismətimsən Səni gördüm qarşımda Bir anlıq susub qaldım Dedim bəlkə mənimsən Düşündüm qismətimsən Ay, deli könlüm dərdə düşmüş Sevgilim səni sevir
Bravo. Aynur mükemmel, gözəl ifa. Qəşəngdir. Mən zar təqdim eləyim. Keçən söz musiqi. İlişdə də ilk söz musiqi. Bu xanımın mahnısını ifa etdim. Deyin ona. Müşərləf Bakinskaya yazıb sözləri də. Musiqisi də Müşərləf xanımındır. Təşəkkürümü bildirəm. Çünki mən yeni mahnı hazırlayanda efirlərə çıxıram. Yeni mahnı olmayanda elə bilirəm. Düzdür, mahnı... nə eyni. Mahnılar nəyə lazımdır? Bayaq dəyərli televiziya tamaşaçıları, Nadir öz qardaşına zəng saldı. Dedim ki, bu gözəl gündə kimi təbrik etmək istəyirsiniz? Başa düşməzim mən deyəndə ki, utanıram. O mənə də demədim mən. İnsanıq da, bilməz mən efirdəyəm. Öz aramızda olaraq nəsə zarafatla olur da, loğru dildə. Ola bilər də ona görə. Deməli, mən də dostumuz, ailəvi bir dostumuza zəng çalacağım. Rəna xanım dedi, zar belə et, nə olar? Rəna xanım hal-hazırda bizə eşidir. Qardaşının bugün ad günüdür. Ailəvi dostumuzdur, Qusarda yaşayır. Bugün ad günüdür. Yəqin ki, zəng çalıb təbrik etsəm, sevinər. Görək götürsə. Saat mal qararın gələn vaxtı. Qardaş, salam eləkim. Salam, zor mədən. Bəxtiyar, necəsiz? Çox sağ olun. Bayramınız da mübarək olsun. Sağ olun, çox sağ olun. Bugün ad gününüzdə? Bəli. Təbrik edirəm, 100 yaşayın. Neçə illiyinizi qeyd edirsiniz? 48. Qorxa dedin, qardaş. Həm də müğənnidir. Bir ağız Nadir Qafarzadə də buradadır. Aynur Dadaşova da buradadır. Fatimə buradadır. Sertizan buradaydı. Hamı buradadır. Hamı təbrik edir. Bir xırda görək, ləzgi dilində bir mahnı oxu, qardaş. Öz ad günündə özünü təbrik et. Səsi studiyaya verək. Vazlasın ata qızdan içən ala gözlü. Ala gözlü. Pişirin can qan yalıqız ay ala gözlü. İnsan qanı yerdən can ala gözlü. Ay ala gözlü. Can ala gözlü. İnsan qanı yerdən can ala gözlü. Sağ olun. Bəxtiyar ad gününüz mübarək olsun. Vaxtımız azdır. İndi isə Aynur kimə zəng çalacaqsınız? Belə qohum əqrəban harada qalıb? Kimə zəng eləyim? Allah qutar vaxt gedir, görüm kimə. Nətər yaxşı sən Allah. Səmimi olay qız, qutar. Heç kəsə? Allah sən görüm kimi yığırsam. Mən elə siz deyəndə düşündüm ki, yalnız anama yığa bilərəm də. Qardaşıma yığı da, qardaşıma. Qardaşıma yığardım əslində. Sadəcə qardaşım Almanyada yaşar. Nə olsun? İndi Amerikadadılar. Olsun Amerikada. Yox, indi necəsə yatıblarsa. Amerikada səhər başqa vaxtdır. Saat neçədə bu dəqiqə Amerikada? Səhərə yaxındır. Hə də səhərə yaxın qalxacaq. Saat 4-5. O yanar, sənin zəngin o yanar. Elə maraqlı olar. Bir az sonra ananın bütün günü görürsən, qardaşına zəng çalarsan. Amma bir az sonra. İndi parodiya edəcək. Mükəmməl edəcək, o da Amerikadadır, özüb oradadır. Salam, o ne gitti Amerika'ya? O yaşasın yaxşı, ola bilər. Ürəyi buradadır, ruhu buradadır. Oysa kim geçsə, ürəyi buradadır da olsun. Ölənin ruhu olur. Ölən insanlarında, diri adamı. Sən ruhun həmçə gəlir, mənim göz. Ruh gəzir, sənsin. Yox, içimizdə bir ruh var da o bizim. Bilirəm, ruh sənən indi bərabər buradadır. Sən olmayan ruhun buradadır. Yox, olmuyor, yox, yox. Elnur gəlir, alqışlar. Şam şərabdan deyil, şəhəri gəzirəm əlveyil-veyil Dünyanı dumanlı görürəm indi, sevgidən deliya olayım Bu axşam sərxoşam şərabdan deyil, şəhəri gəzirəm əlveyil-veyil Dünyanı dumanlı görürəm indi, sevgidən deliya Gəsəm, hara gəsəm, hara gəsəm Yaxınlara, uzaqlara ayar gəsəm Səni sevməmək şansım yox mənə ilan Bu dünya, o dünyada səninləyəm Hara gəsəm, hara gəsəm, hara gəsəm Yaxınlara, uzaqlara ayar gəsəm Səni sevməmək şansım yox mənə ilan Bu dünyada, o dünyada səninləyəm We'll be right back.
sərxoşam, şərab olan deyil. New Yorkda gəzirəm, elvil-vil. Özümü bir məcnun sanırım indi. Bazbaş məcnun varmı mənə deyin. Konturum yoxdur ki, zəngidim sənə. Get banka $100 pul göndər mənə. 5-10 il sonra toyum olanda borcum yavaş yavaş qaytarım sənə. Hara gitsem, hara gitsem, hara gitsem. Arada diskotekaya bara gitsem. Başıma toylarımı vurdunuz məni. Dərdim olmaz Amerikada toya gitsem. Hara gitsem, hara gitsem. Araba diskotekaya bara gitsem. Başıma toylarımı vurdunuz mənim. Dərdim olmaz Amerikada toya gitsem. Hara gitsem, hara gitsem, hara gitsem. Araba diskotekaya bara gitsem. Başıma toylarımı vurdunuz mənim. Dərdim olmaz Amerikada toya gitsem. Mən deyirdim, Elarisin ruhu buradadır, deyir ruh burada nə gəzir. Gördünüz, gəldi. Elaris, xoş gəlmişsən. Hello, how are you? Ayaq görək. Do you understand me? I'm from God, America. Onsa öz dilimizdə danışanda başa düşmürsünüz. Belə necə başa düşürsünüz? Gəl otur, Elaris, gəl. Gözəldir. Xeyr olsun. Elnur, sağ ol. Səsi ümumiyyətlə o qədər oxşatdın. Göz başda oxuyuşur. Elarisi buradan salamlayaq, alqışlar xaiş edək. Qərib ölkədədir. Qardaş, Allah köməyin olsun. Allah bütün qərib ölkədə yaşayan azərbaycanlılar Allah qorusun, amin inşallah. Ürəkləri buradadır ya, valla bilməyin ki, ürəkləri buradadır. Nə qədər də onlar pul qazansa, xoşbəxt olsa, başınlarından milyonlar tökülsə, onların ürəyi buradadır. Var olsun Azərbaycan xalqı. Qardaşa təşəkkürlər. Alır, mən də bir kişiyə söz demək istəyirəm. Sən zərdən oxumaq. Axşamınız xeyir olsun bir daha. Minnətdarlıq bildirmək istəyirəm. Maqsud müəllim Mamedov qirimə görə sağ olsun. Bravo, Maqsud müəllim. Müəllif sözlər Rauf Süpü və studiyada əziyyətimizi çəkdi qardaşımız Rabil Səfərli. Gəl qardaş, dur oxu. Vaxtımız azdır. Gözəl bir ifa təqdim olunsun. Gəlsin. Nefesteyim bir kuş kimi uçmalıyım.
Cavanlar atsın subaylığını daşını, sevgi dünya yaratsın tap güney sırdaşını. Bütün cavanlar atsın subaylığını daşını, sevgi dünya yaratsın tap güney sırdaşını. Aktarır mı dünyada her ziyoz kaşını? Mehmetle silerim hesretin göz yaşını. Gözleyin ömrüler bir anında, gelin dostlar görüşek subaylar bu toyunda. Saadeti gözleyin ömrüler bir anında, gelin dostlar görüşek subaylar bu toyunda. Subayların toyunda, subayların toyunda. Subayların toyunda, subayların toyunda. Subayların, subaylar, subayların toyunda. Gelin dostlar görüşek subaylar. Subayların, subayların, subaylar toyunda. Gelin dostlar görüşek subaylar toyunda. Eşidenler bilenler deyip gülün bugün toya gelenler, müjde verir eşidenler bilenler. Böyle güzel olsun bütün gelirler, çavalların şad günüdür mübarek, sevenlerin hoş günüdür mübarek. Böyle güzel olsun bütün gelirler, çavalların toy günüdür mübarek, subayların hoş günüdür mübarek. Toy günüdür bir yol çıralışır, oğlan kıza kız oğlana yaraşır. Oğlan kıza kız
yaşlamak gözleri geldi. Ben onun, ben onun yanında kalmak istedim. Ben onun, ben onun gönlünü almak istedim. O beni, o beni kemerle salmak istedi. O beni, o beni köle kimi almak istedi. O beni, o beni kemerle salmak istedi. O beni, o beni köle kimi almak istedi. İstesen bu canımı al gidam sana kurban. Sen müşfikin yanında kal gidam sana kurban. İstesen bu canımı al gidam sana kurban. Namik de var idi. Bravo. Burada Abbas da var idi, Nadir de var idi. Her şey var idi. Ben Zeynep Hanlar var idi. Bayramımız mübarek olsun. O çərşənbəmiz mübarək olsun. Bugün süfrə açıb qonaq dəvət edən kim, bugün qonaqlığa gedən kim, amma 5-də 5-ə baxanlar da kim. Çox sayılı tamaşaçılarımız təbii ki. Studiyamıza təşrif buyurublar. Bugün bayramlaşırıq. Bugün gözəl bir gün keçiririk. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Baş sponsorumuz Metax şirkətidir. Xalqımızı təbrik edir baş sponsorumuz Metax şirkəti. O çərşənbəsi münasibətilə Metax şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyətlə xalqımızın rəğbətini qazanmışdır. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metax reklam deyil, sözün özünü söyləyir. Kristina Xəz Qaleriyası Zaqafqaziyada ən böyük xəz məkanlarından biridir və xalqımızı O çərşənbəsi münasibətlə təbrik edir. Gəlin, əziz xanımlar, əziz bəylər, siz götürün xanımınızı, gedin 8 marta bu cürə xəzlərdən birini xanıma alın və salam. Bir balaca incilik varsa bu xəzlər alandan sonra problem olmayacaq. Can deyib can eşidəcəksiniz. Amma bir xəzləriyə görə can deyib can eşitmək. Mən elə gəlir, həmişə can deyib can eşidim və xanımıza da bu cürə xəzləri alın. Təşəkkürümüzü Evralüksə bildirək. Evralüksün LED televizorları və Məşə texnikaları mağazalarının ən gözəli elə bu mağazada ekrandan nömrələri görürsünüz. Endirimli qiymətlərlə Full HD və 62 ekrandan 127 ekrana Evralüksün bu cür LED televizorlarının evlərinizə alın. Elə bizə Xəzərə 5-də 5-ə bu televizorlarla baxın. Berlinə təşəkkürlər. Hörmətli tamaşaçılar, Nərmanov metrosu yaxınlığında Ağa Nematullah 52-də yerləşən Berlin mağazasına təşrif buyurmuşam. Saç tökülmənin qarşısını alan bir nömrəli şampun İsana şampunudur. Zeytun yağlarının şahı. Bu, sadəcə olaraq Berlin mağazalarında satılır. Keyfiyyətli, təmiz zeytun yağı istəyirsinizsə, o zaman Berlinə üz tuta bilərsiniz. Almanyanın məşhur Nurdiya fabrikinin corabları uşaqlar üçün, bəylər üçün və xanımlar üçün. Tərkibi təmiz pambıqdır. Mağazalarımızda toptan və pərakəndə satışı təşkil olunur. Çox məşhur Omega 369 balıq yağı, Alfarmanın Omega 369 balıq yağı Berlin mağazalarında və şəhərimizin bütün apteklərində satışdadır. Martda xanımlara nə hədiyyə edəcəksiniz, əziz bəylər? Artıq bunu düşünməyə ehtiyac qalmadı. Belə ki, 8 martda özəl olaraq qənd qabı, yağ qabı və salfetka qabı 19 manat 90 qəpik, bal qabı, konfet qabı 29 manat 90 qəpik, tort qabı cəmi 39 manat 90 qəpik və üstəlik bütün məhsullara 8% endirim. Qaraca, paylaşacağımız çox şey var. Karella boyası, keyfiyyətimiz fərqimizdir. Keyfiyyətli təmirin əsas ünsürlərindən biri boya işidir və bu təmirin uzun ömürlü və qənaətli olması ayrıca bir gözəllikdir. Əgər boyanız Karelladandırsa, deməli,
doğru seçim etmişsiniz. Fasad üçün, daxili məkan üçün müxtəlif çeşitli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyalar tərəfindən sizlərə təqdim olunur. Təşəkkürümüzü Masla Dobro'ya bildiririk. Hörmətli tamaşaçılar, sponsorumuz dəyərli Masla Dobro'ya söylüyordum və bu fikirdə oldum ki, gələn istehsalatla yaxından tanış olun və sizləri də tanış edin. Hər şey gördüyünüz kimi yüksək səviyyədə. Yüksək avtomatlaşdırmış rejimdə həyata keçirilir və əl dəymədən paketlənir. Təşəkkürlər Baku Medical Plaza Sonsuluq Mərkəzinə. Sponsorlarımızın sırasında Baku Medical Sonsuluq Mərkəzi də var. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti, ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem, süni mayalanma, milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Yeni il və Novruz bayramı arasında bu müddətdə üçüncü bayram yaşaya bilmələri üçün süni mayalanmanın ən sərfəli qiymətə 2000 AZN həyata keçirməkdədir. Təşəkkürlər Beliska tumlarına. Tumların şahıdır, iri-iri, dənə-dənə. Qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi Dəniz Duzlu Beliska 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, İmmuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Beliska 7 dadı seçməklə ən yaxşısını əldə edin. Təşəkkürümüzü bildirək Avesta qrupuna. Rahat və gəlirli biznesə sahib olun. Türkiyə, Amerika və Avropa ölkələrinin yetişdirildiyi bağçılıqda agrobiznes əhəmiyyətli hər növ ağac, Amerikan çandler, qoz ağacı, fransız badam növü, fındıq, şabalıt, gilas, alma, tikansız moruq, böyürtkən, şəftəli, ərik, Kardinal üzümü, Naxçıvan göyçəsi, yerli sort üzümlər və s. rayon mərkəzlərinə çatdırma pulsuzdur. Bütün meyvə tinglərimiz müştərilərimizə sertifikatı ilə birgə təqdim olunur. 100% məhsula zəmanəti, əkindən başlayaraq məhsula düşənədək, mütəxəssis məsləhətləri ilə texniki dəstək ilə təmin edir. Üzərində Avista qrup və atatingçilik etiketi olmayan tingləri almayım. Saxta tingləri alıb aldanmayım. Təklif etdiyimiz bütün meyvələr, tinglər və yerli növlərdən fərqli olaraq daha tez məhsul verir və məhsul darlığı 5 qat çox olur. Qısa müddət bol məhsul və qazanc əldə etmək istəyirsinizsə, əlaqə nömrələri ekrandan görürsünüz. Və bəyan edim, 10 ədəd qoz tingi 119 manat, 10 ədəd qoz tingi alana bir meyvə tingi hədiyə. Sonuncu sponsorumuz, 10-cu sponsorumuz isə Oyal Məktəb Ləvazimatlarıdır. Oyal Məktəb Ləvazimatları geniş çeşidi, yüksək keyfiyyəti və məktəblilərin ümumiyyətlə bu cürə keyfiyyəti ilə sevindirməkdə davam edir. Oyalın karandaşları yonulması çox rahatdır. Ucu sımır, çox yağlı və orijinal rəngləri olur. Oyal karandaşları ilə çəkilən rəsimlər çox canlı və gözəl görsənir. Oyal məhsullarını alın, oyal yazısı hökmən üzərində olsun. Oyalın hər bir məktəb ləvazimatları çox keyfiyyətlidir. Təşəkkürümü bildirim ayaqqabıya görə İzabel mağazasına və artıq yaz kolleksiyası gəldi, dər ayaqqablardır, Made in Türkiyə və bu cür ayaqqabları Neftçilər İdarəsi ətrafında İzabel mağazasının ikinci mərtəbəsindən ala bilərsiniz. Birinci mərtəbə isə xanımlar üçündür. Və Elatus mod evi Azərbaycanda ən belə tanınan mod evlərindən biridir. Elatus mod evi ən gözəl keyfiyyətli parçalar gətirir və biz də seçirik hansı parçadan istəsək gözümüzə bu cürə kostyumlar titiririk. Elatus mod evinə Emin qardaşıma təşəkkürlər. Və İzabelə təşəkkürlər bildirdik. Elatusa nə qaldı? X-Men qaldı. Neftçilər İdarəsi ətrafında yerləşir. Böyük bir mağaza sırf bəylər üçün. Burada bəylər üçündür. Təbii ki, əziz bəylər, gəlin təpədən dırnağa nə istəyirsiniz? Qalstuklar, köynəklər, gödəkçələr və yaz kolleksiyası da gəldi. Endirimlərimiz də var. Endirimlərdən yararlanın. Bu cürə geyimləri geyinin əyinizə. Gözəl günlərə, xoş günlərə geyəsiniz. Nə qədər vaxtınız qalır? Nədir? Kimin ad günüdür? Hərə bir söz, hərə öz hayında. Səməndər, nə? Səməndər.
Səməndər xanımın, aa, gözəl addım. Səməndər xanımın 50 yaşı olur. Qızı Gülnara, oğlu Anar təbrik edir. Səməndər xanım 50 illiyiniz, yubiley illiyiniz mübarək olsun. Akşin ansamblı buradadır, möhtəşəm bir giriş etdilər. Hər birinə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Hakim mağazasına da, musiqi mağazasına təşəkkürlər. Biz oradan alətlər alır. Uşaqlar deyir ki, ora daşımaq bu tərəf, belə deyək də, alətləri çətindir. Amma burada qoyub bizimdir. Axırda bizimdir. İstədiyiniz musiqi alətlərini hakim mağazasından ala bilərsiniz. Bayramınız mübarək dostlar. Hamınızın bayramı mübarək olsun. Onlar mən də bir söz. Buyurun. Hər zaman mənim yanımda əziyyətimi çəkən, yəni bütün kaprizlərimə dözən, bu günlər bu verilişə görə bütün əziyyətləri çəkən bacım Günelə təşəkkürümü bildirirəm. Çünki o əziyyəti çəkdi. Çəkməli də bacındır. Yox, deməliyəm də. Mən də deməliyəm. Mənim də borcum da deməliyəm. Çox sağ olsun. Gəl Fatimə xanım, gözəl bir rəqslə bir sonluq et. Daha təbrik edirəm. Bayramınız, mübarək olsun hər birinizin. Görüşmək ümidi ilə deyirəm. Sabah yenə də buradayıq. Sabah elə 19:00-da Xəzər açın. Gözəl. Bizi burada görəcəksiniz. De olanda salamat qalın.
Aşık Mübariz Əliyev sazını da götürüb 5-də 5-ə gəlir. Bugün gözəl lipalara, el havalarına qulaq atacaq. Rəvan Qarayev isə bu dəfə atasını evdə qoyub özü tək gəlir. Gəl, gəl, gəl. Mehribanla yeganə arzu da təzə nə mahnılar var, hamısını götürüb 5-də 5-ə gəlirlər. Hamı istəyib ki, bu əyləncəyə dəvətli olsun. 5-də 5, sabah, saat 19-da, Xəzərdə.